bugün tarihte animasyon filmler günüdür. Animasyon günüdür ve aynı zamanda da animasyon sahasında çalışan insanlar günüdür. Ve ne hoş halımıza ki bizim animasyon sahamızda çok değerli sənətkarlarımız var. Onlarla söhbət eləmək, onların yaradıcılığını birgə hatırlamaq, onların bu prosesin içinde işlemelerini hatırlamaq bizə çok hoş olur ve düşündük ki bu səhəri de ne güzel olardı ki həmin değerli sənətkarlarımızdan biriyle başlayaq. Qonaq marafonumuza həmkarımın böyle ürək dolusu, dənizin ürək dolusu dediği bir insanla başlamaq bizim için çok hoşdur, əziz dostlar. Elçin Naimi Axundov buradadır. Elçin müəllim çok işıqlı insanlardan biridir. Bu sənətə, bu sahəyə ömrünü demək olar ki xərcləyən insanlardan biridir. Animasiya rejissoru, əməkdar mədəniyyətçisi, Azərbaycan Animasiya Assosiasiyasının həm təsisçisi. Ay Elçin müəllim, hoş geldi, sabahınız xeyir. Necəsiniz? Yaxşıyam, şükür Allah'a. Həmişə yaxşı olasınız. Sizin sənət gününüzdə sizi ürəkdən təbrik edirik. Görmürsən, bəs giymişəm sənət gününü. Siz də o qırmızı çalarlara bürünürsünüz. Biz hamımız bugün eyni rəng tonlarında. Çox belə həmrəng görünür. Bugün bizim gündə ona görə mən elə belə giyib. Gününüz mübarək olsun Elçin müəllim. Onda Elçin müəllim, elə istəyərdi ki, elə animasiya günüdürsə, bir animasiya filminin necə əmələ gəlməsindən danışaq. Çünki bilirik ki, bu öyrəşdiyimiz, izlədiyimiz bədii filmlərdən tamamilə fərqlidir və çox çətin, çox detallı prosesdir. Qısaca bu prosesin içindən bizi də tamaşaçılarımızı da keçirərdiniz. Ümumiyyətlə, çətinlik ondan asılıdır ki, əgər sən işi bacarmırsansa sən üçün çətindir. Eğer işi bacarırsansa sən elbette ki onu məmnuniyyətlə bu işi görürsən, eğer sən öz həyatı bu sənətə həsr eləmirsənsə. Ona göre çətinlik burada her halde elbette ki çətindir. Onun ki vasvasılıq var burada. Hı -hı. Xırda şeyler çoxdur da, xırda işler çoxdur. Elbette çətinlik oyla əlaqədardır. Ancaq animasiya filmi belədir ki qeyd elədiniz ki, bəs fərqlidir. Əlbəttə ki, fərqlidir. Bədii filmdən xeyli fərqlidir. Bədii filmdə əgər, misal üçün, quruluşçu rəssam hansısa personajın ancaq geyimini verirsə, sifəti heç lazım da deyil. Animasiyada bu gərək mütləq onun sifətini versin və sifətini gərək o heykeltaraş kimi hər tərəfli gərək versin. Yani onun hansı necə ağlayır, necə bu gülür, necə hirslənir. Bax, elə ifadələri gərək sifətində gərək versin. Bütün emosional qatları. Emosional qatları gərək versin. Həlbəttə ki, ona görə ki, animator, rəssam gələcəkdə onun üzərində işləyəndə o gərək bilsin ki, quruluşu rəssam yaratdığı sürəti necə müxtəlif hallarda olur. Elçin müəllim, bu gün animasiya günüdür də. Tarixə belə qısa bir nəzər yetirsək, o animasiya filmləri nə vaxt ən bəsit formada hansı şəkildə meydana gəldi və bu illər ərzində o maksimum necə hansı şəklə gəlib yetə bildi, necə inkişaf etdi? Ümumiyyətlə gedir 19-cu əsrə gedir. Emil Reno adlı bir şəxsiyyət var idi. O çox həmişə axtarışda olub və belə bir praktika öz təcrübəsindən keçirmişdi. Hə, o belə bir cihaz yaradır ki, o orada praktika nostu nədir, belə bir şeydir. Onu yaratdı və o onda hələ kino yaranmamışdı. Və o hansısa bir evdə, otaqda elə bir nümayiş elətdirirdi. Orada canlanmış hansısa heyvanlar, hansısa əşyalar canlanmış. Və bu möcüzə idi o vaxtın insanları üçün. Sonra kino yaranandan sonra əlbəttə ki animasiyada yarandı. Yəni orada bir kadrla eləyirdilər, çəkirdilər. Və inkişaf elədi, gəldi 10-cu, 20-ci illərdə Walt Disney böyük bir animasiya fabrikini açdı. Sıçrayışla artıq inkişaf başladı. Hə, inkişaf başladı, sonra ondan sonra, misal üçün, Rusiyada da var idi Giga Vertov, misal üçün, o öz işləri ilə o animasiyayı yaradırdı. Hal-hazırda biz ikili pəncərədə sizin üzərində çalışdığınız cizgi filmini izləyirik. Aha. Bizim ilk animasiya filmimiz hansıdır Elçin müəllim? İlk animasiya filmi belə deyək də, ən birinci film 33-cü ildə çəkildi, 1933-cü ildə. Onda
texnika animasiya da oldu. Amerika'dan hansısa neft avadanlığı getirmişler bura. O neft avadanlığı necə işləyir və onu fəhlələrə başa salırdılar, hansı borudan hansı nə gedir. Texnika animasiya elədilər. Çat filmdə. Ondan sonra 35-ci ildə Əhmədin Belası filmini çəkdilər. O film yoxdur, ona görə biz 33-cü ili götürürük. Onun üçün heç bir arxivdə qalmayıb, hə? Qalmayıb, o film qalmayıb. Amma çat filminin nüsxəsi var. Biz ona görə əsas götürmüş 33-cü ili. Sonra müəyyən səbəblərə görə durğunluq oldu, animasiya filmləri çəkilmədi. Bir də biz 66-cı ildə Allah qəni-qəni Ədil İskəndərov rəhmət eləsin. O belə çox kinoya çox töhfələr verdi. Eyni zamanda da animasiya kursları, animasiya rəssamları kursları açmışdılar. Mən o kursları məzunuyam bir neçə rəssamla bir yerdə. Biz nəticə etibarını 68-ci ildə 69-cu ildə təhvil verdik. Cırtdan birinci rəngli animasiya filmi Azərbaycanda çəkdik. Cırtdan filmi. Və ondan sonra mütləq əlbəttə ki, biz Şeyx Nizamiyə müraciət elədik və fitnə filmini çəkdik. Biz hal-hazırda fitnə filminin kadrlarını görürük ikili pəncərədə. Onlar eləncək. Elçin müəllim, bizim bilirsiniz, maraqlıdır ki, bax, bugünkü gündə hər şey rəqəmsallaşır, inkişaf eləyir, dəyişir. Bəs siz bugünkü gündə Azərbaycanda animasiya məktəbinin fəaliyyətini necə qiymətləndirirsiniz? Çox ah çəkdim. Demək olar ki, bugünə əgər belə baxsaq, animasiya məktəbi Azərbaycanda tamamilə yoxdur. O müəyyən səbəblərə görə, müəyyən şəxsiyyətlərin laq etdiyinə, biz laq etdiyi səbəbindən bizdə animasiya inkişaf eləmir. Halbuki bizdə anima film festivalı keçirilir. Keçirilir. O da nəyə görə? Rəşid Ağamaliyev bir 8 il bundan qabaq özü Praqada yaşayır. Cavan oğlandı. Çox bacarıqlı oğlandı. Və biz oyla bir yerdə kitab bıraxdıq. Azərbaycan animasiyası haqqında. Çox ətraflı bir kitab idi. Hətta biz İran animasiyasından, misal üçün Təbriz məktəbi, sonra Ərdəbil məktəbi var İranda. Biz o kitabı bıraxdıq. Sonra belə qənaətə gəldik ki, biz o festivalları yaradaq. O ilə də biz istəyirdik ki, nazirləri bu animasiyaya fikir versinlər onlar. Əfsuslar olsun ki, 4 il ərzində heç nə olmadı. Artıq bu illəri 7-ci festivalda keçirdirdik. Nəhayət, indi təzə nazir gəlib, o bir az animasiya, kinoya fikir verir və onunla əlaqədar bu illəri xeyli geniş oldu festival, bizim festival. Xaricdən xeyli qonaqlar var idi, münsiflər heyəti, çox ciddi münsiflər heyəti var idi. Nəyəsə, bu illəri yaxşı keçdi festival. Elçin müəllim, amma varmı, məsələn, sizin şəxsən tanıdığınız və yaxud da sizdən öyrənən, öyrənmək istəyən gənclər ki, ən azından bu gündə olmasa, sabah onlarda bir işıq hissedirsiniz ki, bu sahəyə bir töhfə verəcəklər, bu sahədə nə isə eləyəcəklər. Axı, həyətkar da, usta da bir gün içində yetişmir. O proses kimdəsə, kimlərdəsə, gedirmi necəsə? Hərəm 70-ci illərdə mən bir neçə dəfə kurslar təşkil eləyirdim. Kurslarla da bizim animatorlarımızı cavanlaşdırırdım. Elə bil, cavan rəssamları qəbul eləyirdik, onlara animasiya qanunlarını öyrədirdik və ondan sonra onlar bizdə işləyirdilər. Əfsuslar olsun ki, sonra belə oldu ki, 90-cı il gəldi, 91-də keçmiş Şura hökuməti dağıldı, mən ona əfsuslar demirəm, əlbəttə ki, dağıldı. Ona görə əsas maliyyə dəstəyi bizə Moskvadan gəlirdi o vaxtlar. Və durğunluq dövrü oldu, yəni maliyyələşmə olmadı, ona görə filmlər çəkilmirdi. Demək olar ki, 2002-yə qədər filmlər, demək olar ki, düzdür, 91, 92, 95-ə qədər bir-iki dənə film çəkilirdi. Halbuki, əgər belə baxsaq, 80-ci illərin axırlarında biz ildə artıq 5-6 film, bəlkə də 7 film, yadımda deyil, film çəkirdik. 10 dəqiqəli filmlərdən söhbət gedir.
Onda Koskino maliyyələşdirirdi, ona görə film çəkilirdi. Sonra belə oldu ki, maliyyələşmə olmadı. Demək, Tehraya döndü sanki. Elçin müəllim, təəssüf ki, vaxtımız azdır, artıq biz sağollaşmaq məcburiyyətindəyik. Biz bugün tamaşaçılarımıza sual ünvanlamışdıq ki, ən çox təsirləndirdikləri film hansı olub? Siz də hal-hazırda həm animasiya filmlərindən, həm filmlərdən danışırdınız. Maraqlıdır ki, Elçin müəllimin təsirləndirdiyi film. Ən son izləyib təsirləndiyiniz film. Bəli, hansı olub? Mən öz filmimdən söz edirəm. Yox, tamaşaçı kimi baxdığını. Bu bizə günün sualıdır. Bizim Azərbaycan filmlərindən. Fərq etmir. Hollywood filmi də ola bilər. Ən son izləyib çox təsirləndiyiniz filmin əlbəttə ki, yox. Əlbəttə ki, mən hesab eləyirəm ki, bu filmlərin şahı əlbəttə ki, Walt Disney olub vaxtı ilə. Və onun filmləri hamısı dəyərli filmlərdir. Çox sağ olun, Elçin müəllim. Çox sağ olun. Əziz dostlar, nəzərinizə çatdıraq ki, bugün efirimizin qonağı, dəyərli sənətkarımız, animasiya rejissoru, əməkdar mədəniyyət işçisi, Azərbaycan Animasiya Asosiasiyasının həm təsisçisi Elçin Hami Axundov. Sanki bu sahənin bir simasıdır. Animasiya deyəndə, Azərbaycanda animasiya deyəndə dərhal və dərhal Elçin müəllimin portreti gəlib insanın gözü önündə canlanır və tam da haqqı çatır bu insanın.